Azərbaycan Respublikası Daxili İşlər Nazirliyi Quba rayon polis şöbəsindən verilən məlumata əsasən aprelin 20-sində Azərbaycan Respublikasının Daxili İşlər Nazirinin birinci müavini polis general leytinatı Vilayət Eyvazov Quba rayonunda bölgə üzrə vətəndaş qəbulu keçirəcək. Vətəndaşlar Daxili İşlər Nazirliyinin əməkdaşlarının fəaliyyətinə və Daxili İşlər Nazirliyinin səlahiyyətlərinə aid məsələlərlə bağlı müraciət etməklə qəbula yazıla bilərlər. Qəbula gələnlər şəxsiyyət vəsiqəsini təqdim etməlidirlər.